generalım, komandirim, düşməninin niyyətini, millətinin qiymətini bilən Polad, anasına rəğbətini, ana yurda xidmətini özünə borc bilən Polad. Salam olsun, salam sənə, döyüşlərə qəlbən gedən, torpaqları qaytarmağa gələn Polad. Qorxu yoxdur gözlərində, düşmənləri əzən Polad. Ey soyuqdaş üstündəki rəsimlərdən, hərarətlə təbəssümlə gülən Polad, şəhid Polad. Cənnət sənin məkanındır, ey vətənini cənnətindən çox sevən Polad. Həm bugün, həm dünəninə, özünə, həm vətəninə, ürəyində qeyrət hissi duyan hər bir vətəndaşa, şanlı Turan ellərində Türkəm deyən hər soydaşa, canlı quşa, cansız daşa, utanc verən düşmanlara qazanc verən qara işğal ləkəsini, dığa müstəm ləkəsini Azərbaycan tarixindən, millətimin yaddaşından öz qanı ilə silən Polad. Və bununla anaların, bacıların göz yaşını silən Polad. Salam olsun, salam sənə, salam olsun, salam sənə.